Hansı janr musiqiyə daha çox qulaq asırsınız? Oy, Russian hip hop, Russian hip-hopda bəyəndiyiniz 3 ad. LJ, Morgenstern, Молодой Platon. Ümumiyyətcə rep cəmiyyətə təsir edirmi, yoxsa sadəcə onların problemlərini əks etdirir? Məncə problemləri əks etdirir. Yəni heç bir təsiri yoxdur. Məncə yox. Bəs keçmişdə olub? Ola bilər ki, olum. Keçmişdə hansı reper sizcə cəmiyyətə çox təsir edib? Məncə Eminem. Başqa? Başqa belə yəni Əsas bir dənə əsas Eminem. bir dənə də ad var. 50 Cent. Ya sizdən o adı gözləyirəm. Əsl cəmiyyətə təsir edən Black Panther. İndi deyəcəm. Şey, bildim kimi deyirsiniz. Bir dəqiqə gözləyin. Mamaçkin. Tupac. Yes. Okey, bəs siz özünüz reper olsaydınız, sizcə sizin rep ləqəbiniz nə olardı? Хорошо, başla. Mən heç özümə elə sual verməmişəm. Ben hayatımda ne böyle şeyler gördüm ne duydum. Ne Big Baby tape kimi bir şey olardı bence. Necə? Big Baby tape kimi bir şey olardı bence. Sizdə necə olardı? Elə onun kimi bir şey olardı. Bəs sizin də adınız nədir? Uma. Big Baby Uma. O mənada deyirsiniz. Məsəl üçün. Little Uma. Little Uma.